ilk sözləri olub. Nə evə lazım deyə və görmüşəm ki, necə məni vururlar. Bunların da başında dayanan Eldar Mahmudov ölməyib. Eldar Mahmudov bugünkü gün, bugünkü gün bizim baş nazirdən də qüvvətlidir. Eldar Mahmudov rol etdiyi şəhəri. Bunu bil. Mən bir daha sənə təkrar edirəm. Gör necə ailənin üstündədir ki, bunlar prezidentin çörəyini xain-xain müxalifətə söz ötürürlər ki, 3000 dənə ayın 16-sı miting vaxtı yeşli kür gəlib. Belə xainliyi mən görmərəm. Mən belə xainliyi sözə bilmərəm. Deyə bilərəm, Eldar Mahmudovun əlində nəinki bir dənə, Eldar Mahmudovun əlində bəlkə bir minlərlə porno kasetlər var. Mən deyə bilmərəm kimindir. Şəxsən mənim bir görüşdüyüm xanımla, tırradırlar ki, ailəsi. Bir xanımla görüşürdüm. Eldar Mahmudov mənə necə ilişdi? Odessa'da mən oteldə olanda o xanımdan onu çəkdi və başladı mənim ailəmi şantaj eləməyə. Sizlə bir yerə tutdum. Mən necə Odessa'dan, otaqda, nömrədə olduğum xanımla, Bakıda mənlə xanım gelmişdi Odessa'ya. Odessa'da nömrədə görüşdüyümü qabağıma qoydular ki, sən ailədə çatdıracaq. Birinci məndən alındı 120 min. Məndən alındı qalin var ki, məndən alındı restoran, məndən aldı 3 dənə ev, məndən aldı 4 dənə. Amma cinayət materiallarında bunun heç biri görükmədi ortaya. Və mən bugünkü günə kimi heç nə almadım. Həmin o alanların biri restoranın, mən şəkilini göstərəcəm, bugünkü gün detaxanın müstəntiqidir. Mühim işlər üzrə. Mən mədət müəllimə dəfələrlə telegram verdim. Mənim altımda olan yağın içində eskvasım indi onun adındadır. Aha. Mən bomş olmamışam. Ağazadə Çingizdən tam vay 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 öyle istəyəm ki adı yadımdan bütün adlarla deyəsəm, şəkillərlə deyəsəm. Cavid Quluzadı. Cavid Quluzadı. Bina tikmə mağnatıdır. KKV-də də mayordu. Əslən Füzulidən. Mühim ən işgəncə verən müstəntiqlərdən biri. Mənim restoranıma adına keçirib, arsız-arsız da mənə çox təzyiqlər oldu. Bilirsiniz, əgər metropolitendən 3 milyon pul alırsa, deməli, onlar ancaq disklə işləyiblər. Odessa'da görüşdüyüm qızdan, bunlarda olan gücə baxa, oteldəkini qabağıma qoydular ki, ailəvə göstərəcək. Məndən 4200 pul aldılar. Amma istintaq materiallarında 120 min gedir. Odessa'da, Bakıdan xanımla gedmişəm. Hər bir kişi gəzir də. Mən Odessa'da nömrədə olan xanımla 3 gün qaldığımı qoydular qabağıma. Bu səbəs də ölmü? Evə gələndə başladılar, dedilər ki, yoldaşıma bunu göndərəcəyik.